Zühmənlən yarım bir... Bu doğma, şirin və yanıqlı səs. Yüzlərlə avazın içindən gözü bağlı tanıyarıq onu. Heç düşünmədən deyərik, oxuyan Rübabə Muradovadır. Səsi qulağımızdan silinməyən, amma üzünə 36 ildir ki həsrət qaldığımız, könüllərdə taxt quran xalq artisti Rübabə Muradova. Dedilər, qış gəlir, qayıt bu yoldan. İstedadlı sənətkarı hələ gənc yaşlarından səhnəmizin ən yaxşı və ən gözəl Leylisi adlandırardılar. Tərəf müqabili Canəli Əkbərov deyir ki, Leylinin Şamla olan səhnəsini Rübabə o qədər inandırıcı oynayırdı ki, bütün zal ağlayırdı. Sənətkarın qızı Qəmər Mülk Muradova bildirir ki, Rübabə xanım mavi ekranlarda, səhnələrdə nə qədər şən görünsə də, evdə bir o qədər də ciddi, və tələbkar idi. Biz hamımız ondan çəkinirdik. Çox zəhmli xanım idi. Bir dənə gözü ilə belə baxanda kifayət edirdi. Biz bilirdik ki, biz ilim-ilim otaqdan etməliyik. Hə, neynirsiniz burada? Və salam. Biz yoxa çıxırdıq. Rübabə xanım ailə canlı idi. Çox ailə canlı idi. Onu çox istəyirdik. Biz ona ana demirdik. Biz ona Rubuş demişik həmişim. Rübabə Muradova ilk təhsilini Ərdəbildə qızlar məktəbində alsa da, sonradan ailəsi ilə doğma elini tərk eləyib Şimali Azərbaycana köçür. Sənətkar burada da təhsilini davam etdirir, musiqi dərnəklərinə yazılır. Bir müddətdən sonra müəllimləri istedadı ilə seçilən Rübabəni rayondan Bakıya gətirir. 17 yaşlı gənc qız Aysəf Zeynallı adına musiqi məktəbində, Xan Şuşinskinin sinifində muğam təhsili alır. Həmişə mən gözümü açmışam, Bəxtiyar Kərimov gəlirdi bizə. Şəfəqə Axundova gəlirdi bizə. Piyanyonada çalırdılar, təzə mahnıları meşq edirdi. Qəmər Mülk xanım deyir ki, musiqi duyumu və gözəl səsinin olmasına baxmayaraq, anası Rübabə Muradova onun oxumasına heç cür razılıq vermirdi. Anam da bizə qadağan qoymuşdu. Heç ansambllarda da iştirak eləməyə, məktəb ansambllarında iştirak eləməyə qadağa qoymuşdu. Mən də gedirdim gizlin-gizlin, özdə dərsdən qaçırdım. Anamın qadağasına baxmayaraq, hamımızın gözəl səsimiz var idi. Gözəl səsimiz var idi. Özü də bilirdi ki, qəşəng səsimiz var. Amma qoymurdu oxumağa. Rübabə Muradova gənc yaşında sənətin zirvəsinə ucalmağı bacaranlardandır. Vətən həsrəti, ürəyində daşıdığı dərdlərə dözməyən həssas sənətkar 1983-cü ilin avqust ayının 28-də 50 yaşında dünyasını dəyişir. Onun musiqi sənətimizə miras qoyduğu sevilən, yanıqlı səsi bu gün də dinlənilir. Rübabə xanım həm incə sənətimizə bəxş etdiyi sənət nümunələrində, həm sevənlərinin qəlbində, eyni zamanda varislərinin qəlbində yaşayır. Bizim mag verilişinin sevimli aparıcısı Abasağa Əlizadə Rübabə xanımın nəticəsidir. O böyük qəlb və ecazkar səs sahibinin nəslinin davamçısı da indi yaradıcılığa öz tövhəsini verir. Hər gün tamaşaçıların görüşünə gələrək insanları ekranlardan salamlayan doğma aparıcımız böyük sənətkar Rübabə Muradova varislərindəndir. Qoy Rübabə xanımın ruhu şad, xatirəsi həmişə əziz olsun. Salam olsun şövkəti səyirsən, mənim də bir adım gəlsin dirsən.